Bugünlərdə Kəngərli rayonunun Qarabağlar kəndində orta əsrlərə aid yeni memarlıq kompleksi aşkar edilib. Sözü gedən abidə kəndin mərkəzində, xalq arasında ocaq adlanan köhnə qəbirstanlığın ərazisində tapılıb. Memarlıq kompleksi 4 tikillədən ibarətdir. Bir-birinə birləşmiş formada inşa edilən bu tikillərin ikisi dördkünc formalı olub, daşdan əhəng məhlulu istifadə olunmaqla inşa edilib və çatmataqla örtülüb. Lakin çatmataq dağıldığından abidə təbii aşınmaya məruz qalıb. Əlbəttə, hər gün insanların gördüyü bu memarlıq kompleksi indiyə qədər tədqiqatçıların diqqətindən kənarda qalmış və qeydə alınmamışdır. Və aparılan araşdırmalar göstərir ki, bu memarlıq kompleksi də Qarabağlar kəndində olan birinci memarlıq kompleksi ilə təqribən eyni dövrə aiddir. Yəni 13-14-cü əsrlər Qarabağlar şəhərinin ən çox inkişaf elədiyi bir dövr olub. Elxanilərin hakimiyyəti dövründə burada mühüm bir siyasi mərkəz olduğuna görə Elxani hökmdarların həmişə diqqət mərkəzində olub və bu memarlıq komplekslərinin də burada olması bununla bağlıdır. Yerli əhalinin verdiyi məlumata görə burada olan türbələr Əhlibeyt insanlarına aid olmuş, yəni Peyğəmbər övladlarının ailəsinə məxsus olmuş və Musey Kazımın övladlarına məxsus olmuş bir türbələr olmuşdur. Yerli əhalinin yaddaşında qalan məlumata görə bu qəbirlərdən birincisi İmam Musey Kazımın nəslindən olan 13-cü əsrdə yaşamış Seyid Əhdi Qarabağlariyə aiddir. İkinci türbədə Seyid Əhdi Qarabağlarinin övladı Seyid Xeyrulla Əhdi, onun həyat yoldaşı və qardaşının məzarı yerləşir. Bu abidənin üzərində olan naxışlı səndüqələr Kitabə ilə birlikdə Sankt-Peterburq Elmi Tədqiqat Mərkəzinin əməkdaşları tərəfindən aparılıb. Məlumata görə 8 göşəli formada olan 3-cü türbə 20-ci əsrdə dəfələrlə dağıntıya məruz qalıb və xalq tərəfindən yenidən bərpa edilib. Hazırda bu türbənin daş tikilləri qalıb. Memarlıq kompleksinə aid olan bu üç tikintinin memarlıq üslubunun tədqiqi onların 13-cü əsrə aid olmasını təsdiq edir. Ön tərəfdə dördkünc formalı tikili də var. O, daşdan əhəng məhlulu istifadə edilməklə inşa olub və çatmataqla örtülüb. Tikilinin biri şərqdə, digəri isə şimalda olan iki girişi var və digərlərindən fərqli olaraq üst örtüyü hələ tam sayılmayıb. Xalq arasında bu türbənin içərisində Qarabağlar xanı Fərəc xana aid əmanət qəbrin olması ilə bağlı məlumat da var. Mənbələrin məlumatına görə Fərəc ağa Naxçıvan xanı Ehsan xanın qardaşı olub və Kəngərli soyadını daşıyıb. Türbənin içərisində Abbas Kərbəlayı Qasım oğluna aid 1720-ci ilə aid baş daşı var. Bu isə türbənin əmanət qəbirlər üçün istifadə olunduğunu təsdiq edir. Ehtimal ki, Naxçıvan xanları əsasən Naxçıvan şəhərində yaşadıqlarına görə Fərəc ağanın qəbrinin daha sonra Naxçıvan şəhərinə gətirilmə ehtimalı vardır. Amma türbənin İçərisində bizim apardığımız araşdırmalar zamanı üzərində 1720-ci il tarixi yazılmış olan bir başdaşı aşkar olundu. Eyni zamanda bu türbələrin ətrafında da 18-ci əsrə aid hal-hazırda başdaşları qalmaqdadır. Və aparılan araşdırmalar göstərir ki, bu dördkünc formalı türbə böyük ehtimal ki, əmanət qəbirlər üçün nəzərdə tutulmuş. Yəni, əmanət qəbirlər onlardan ibarət edir ki, yəni, vəfat edən özünün, deyək ki, Naxçıvan şəhərində və yaxud da başqa bir yerdə dəfn edilməsini vəsiyyət edirdi və onun qəbri müvəqqət olaraq müəyyən bir yerdə saxlanılırdı. Sonradan isə onun imkan olduqda istənilən yerə götürülüb aparılırdı. Eyni zamanda bu araşdırmalar zamanı həmin dördkünc formalı tikintiyə əlavə edilmiş daha bir binanın qalıqları, ehtimal ki, bizim ehtimalımıza görə üstü açıq olan bir binanın qalıqları aşkar olundu. 18-ci əsrə aid olan başdaşı və ya kitabə eyni zamanda orta əsrə aid memarlıq abidələri tariximizin və mədəniyyətimizin əvəz edilməz nümunələridir. Aygün Hüseynova, Səxavət Məmmədov, Xəbərlər.